Hürmetli müzazlarımız, həməgə salamu aleyküm. Avtomir 111 öz işlerini devam etdirdi. Növbətdəki maşinimiz Trek Kriki Premier 888. Klientimizə rəhmət, bizim dükkanı tələgəni üçün. Bizim dükkanımız 7 illik təcrübəyə gəlb olan üçün klientimiz sırada upt güçlü, həmən sənə çüngələr üçün silən dükkanı tələdim dedi. Rəhmət bizim dükkanı tələgəni üçün. Hazır gündə, gündən günə dükkanı köyüb batır, ləkin bizə şu klientlərimizin işini əlo dərəcədə bitiriş üçün qoldan gələncə həm məsələni ən nomera deyə çıxa hərəkət edəmiz. Avtomir 111 birinci açıldı Məhəmməd Əldin. Yenə də ondan ham güclətirişə hərəkət edəmiz. Xullas Avtomir 111-dəki işləri göstərib verəmiz. Trek Kriki LT variantdakı Trek Kriki bu maşına bizə RS komplektasiyadakı avtosopkadan qoyub bərgənmiz. Götürüb sıla Əldi Black Piano qoyulğan içindən zaşitli setkilə qoyulğan nomerlə pəsə düşülgən. Kim bunu özündə oddi lampçilə gələdi. Bizə buna isə LED qoyğanmız. LED zor feedback tutdu maşına. Özündə gəmiydi LT komplektasiyasında. Kim bunu taşqı dizaynla bizə paroklan qoyub bərgənmiz. Paroklarımıza minə skitki baxada işləndi həm mərsə. Ən minimal ni baxada işləngən həm mə işimiz davam etəmiz. Taşqı dizaynından Tanirov ilə işləgənmiz, aynasını, xrom komplektlərini işləgənmiz. Kim bunu ən zoru arka çastında boğan, arka çastından göstərəmiz yine. Maşinimiz zor çıxdı. Klientimiz no nə saatqan olsa bizə həm məsəsini əla dərəcədə bitirib bərdik. Həmməsi ideya, klientimiz ideyası bizə şu klientimiz atdı. Həmən əsəsi naliçidə satuda ba. No nə saatsam həmən əsəni ilə toplar qoyub bərgənmiz. Xulyasının arkasına götürüb sıla. Kalampırını qoyub bərgənmiz. Original çizsisindən qoyub bərgənmiz. Operativni botla özünü arka emblemasını Black Piano variantlarına qoyğanmız. Emblemaların həməsini Black Piano işləngən. Özündə oddi gələdi. Hürmətli mücazlar, bu maşinlərli toluq bitkən əməz. Klientimiz zakaz verib qoydu diski balona. Zorundan diski balon qoyaman dedi. Ucu zakaz verib tayarlaq qoydular. Xulyas İçini göstərib verəmiz yine maşinini. Maşinini içə minə əla dərəcədə bitkən. Çixolla Kardinar Kobra. Ən axırıcı dizayn 2024-nüki. Zorundan qoyub bərgənimiz. Undu polik, kojunli, orijinal poliklərini qoyğanımız. 100 dolar duraz şu poliklərin özü. Çizsi orijinalı bu, tuftası əməz. Kəyin, içinə video registratorlarını qoyğanımız. Torpedo çixolla, rol çixollarını tikib bərgənimiz. Kəyin getapda geçin, Malibu 2 Premier bar qoyuladı. Elektronlu yürüşün oylarlı həməsi işəb bərilədi. Kəyinəsə, bespravodunu zarətkilərəm işəb bərilədi. Bundan taşqarı, Padagrev CD-nəramızı işəb tutdu. Kəyin, yenə bir işləri, az taşqı dizaynına götürüb sıla, bunda diski balon yox, diski balonlarım qoyuladı, xoda qalasa, çox gəd. Kəyin, birinə karaytırqamımız. Xulyas, hürmətli bucazlarımız, maşin ələ dərəcədə bitdi. Bizə yenə klientimiz atqan işlərinin həm əsasını bitirib bərgənimiz. Kimə şünliyin yaxşı, sifətli işə gərək bir olan olsa, mənzil 3-1, Avtomir 111, bizə güzət barınla. Sizə üçün daima xizmətdəmiz.